Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Hörmətli 4-cü qruplar. Bugünkü bu videomuzda sizlər üçün 20.04.2025-ci il OTK-nın keçirdiyi blok fənləri üzrə sınaq imtahanından suallar izahı olacaq inşallah. Açılı suallara baxmamışam, sizinlə bərabər baxacağıq. Sürpriz də ola bilər, qəşəng qavamda suallar da çıxa bilər. Görək nə suallar olacaq da. Video başlamışdan əvvəl kanala abunə olub, videoları bəyənib, rəylərinizi də rəy bölümünə yazmağı unutmursunuz. Bu arada uşaqlar, dərslərimiz onlayn şəkildə və yan şəkildə hazırlamamız mövcuddur. Nefslərdə və 20 yanvardayıq. Əyani şəkildə növbəti ismə qeydiyyatına keçə bilərsiniz və həmçinin də onlayn şəkildə hazırlıqlarımız eyni şəkildə mövcuddur. Yəni bir məlumat deyək, çünki soruşursunuz rəylərdə. Bu məlumatı qabaqcadan deyirəm ki, daha hər dəfə adam vaxt tapıb rəylərə cavab yaza bilmir. Başlayaq görək birinci sualda nədən söhbət gedir. Deməli, birinci sual. Bu suallar biraz həcmi böyükdür. Bunları gərək bir dənə izah edeyim. Görək hələ bu sualı yazan dostumuz necə yazıb. Görək necə dənəsinə düz yazıb. İnşallah hamısı düz olar. Deməli, inşallah amonium duzları verib. Ümumiyyətlə siz bilməlisiniz ki, amoniumun 3 dənə duzu. Bunlar hansılardır? NH4NO2, NH4NO3, bir də NH4 2 dəfə xrom 2O7. Bunların parçalanması zamanı içərisində su çıxırsınız. Suyun formulu nədir? H2-dir. 1 oksigen, 2 hidrogen istəyir. Deməli, 4 dənə edir, 2 dənə oksigen edir, 2 dənə su edir və yerdə nə qalır? N2 qalır. Sonra 4 dənə hidrogen, yenə 2 oksigen istəyəcək və reaksiya nəticəsində 2 dənə su alınacaq və yerdə nə qalacaq? N2O. Gələk bura, 8 hidrogen neçə oksigen istəyir? 4 dənə. 4 dənə su əmələ gələcək. Mötərizə hissəsində nə qaldı? N2 qaldı. Bir də xrom 2O3 qaldı. 4 dənə oksigen çıxdı buradan. Bax belə, uşaqlar. Qalanlarında isə içərisindən amoniak çıxırsın, NH3 çıxırsın. Burada nə qalacaq? NH3 nə? H-xlor. Bax belə. Yəni, bunlar diqqət eləsəniz kifayətdir. Deməli, uşaqlar, artıq burada reaksiyaları bildik. Deyir ki, ümumi olan nədir? Termiki parçalanmasından amoniak alınır. Bu yalandır. Heç birində amoniak alınmadı. Uşaqlar, fikir verin. Bu tənliyi də yazmayaq, ehtiyac yoxdur. Burada, bəli, amoniak burada alındı, amma bunlarda alınmadı. Deməli, bu getdi. Qüvvətli elektrolitlərdir. Təbii ki, bunlar suda həll olan duzlardır və suda həll olan duzlar qüvvətli elektrolit hesablanır. Doğrudur. Molekulunda donor akseptor rabitəsi yəni kovalent rabitə. Bu təbii NH4 uşaqlar NH4-də bilirsiniz də. Donor akseptor rabitənin izahında mən sizə demişəm. Burada 4-cü xətt nədir? Deməli, donor akseptor rabitəsi hesablayır. Kim donor akseptor rabitəsinin izahını yaxşı bilmirsə, dərs izahında playlistdə keçid eləyərək orada belə deyək də həmin mövzunun izahına baxa bilər. Donor akseptor rabitəsinə bağlı kim problem yaşayırsa, dərs izahları playlistinə keçir, orada donor akseptor rabitəsi haqqında ətraflı məlumat öyrənə bilər. Keçən növbəti 4-cü, bu doğrudur. Termiki parçalaması oksidaşma reduksiya reaksiyasıdır. Uşaqlar, hamısı yox. Çünki bunlar oksidaşma reduksiya reaksiyasıdır. Fikir verirsinizsə, bax. Burada azot dəyişir, ən azından görsənir də azot burada müsbət 1, mənfi 3-dən 0-a gəlir. Xrom müsbət 6-dan müsbət 3-ə gəlir, dəyişir. Burada da azot mənfi 3-dür, bir də azot burada müsbət 5. Hər ikisi nəyə gəlir? Müsbət 1-yə gəlir. Bunlara nə etmək lazımdır? Diqqət eləmək lazım. Amma burada dəyişmir uşaqlar. Burada da mənfi 3-dür, burada da mənfi 3-dür. Və vəssalam qurtardı getdi. Yəni, oksidaşma reduksiya reaksiyasında bu fikir nədir? Yalandır. Yəni, cavabımız olacaq 2-3. Dostumuz bunu düz yazıb. Keçək növbəti 32-ci suala. 32-ci suala görək nə edəcəyik? 32-ci suala baxaq. Görək nə var sualımızda. Deməli, bizə xlor verib uşaqlar. Xlor bildiyimiz kimi maksimum həyəcanlanma halıdır. Uşaqlar, maksimum həyəcanlanma. Mən bunu elə birbaşa bir qayda üzərindən sizə izah eləmək istəyirəm. Qayda üzərindən izah eləmək istəyirəm ki, bu həm də vaxta getməsin. Çünki onun bir həyəcanlanmasını yazanda təsəvvürlə gizliyə çatmamış. İzah eləsədim ondan mərifətli idi. Deməli, dövrü sistem atomun quruluşundan qayda izahımıza baxaq. Mən burada bu barədə deməli məlumatı sizə deyim. Deməli, uşaqlar, gördüyünüz kimi bu xlorun həyəcanlanma halıdır. Uşaqlar, baxın, xlorun həyəcanlanma halıdır. Və xlorun həyəcanlanma halına uyğun olaraq deyir ki, maksimum həyəcanlanma, uşaqlar, maksimum həyəcanlanmada, bax, burada xlorun normal halıdır. Birinci həyəcanlanma halında bu keçir bura, ikinci həyəcanlanma halında bu keçir bura, üçüncüdə də bu keçir bura. Və maksimum həyəcanlanma halına fikir verirsə nə olur? 3s1, 3p3, 3d3 olur. Yəni, buna fikir vermək lazımdır və salam. Maksimum həyəcanlanma halında. Və maksimum həyəcanlanma halında bizim, deməli, S elektronlarımızın sayı. Burada tək elektron mu deyil, cüt mü elektron mu deyil, nə edir bilmirəm. Yəni, D elektronlarımız sayı onsuz da 3-dür. P elektronlarımız sayı bu əvvəli də var da. 1s2, 2s2, 2p6, 3s1, 3p3, 3d3-dür. D3-ə bərabər, düz yazır. P-nin istəyən 3 dənə burada, 6 dənə burada, 9-a bərabərdir. S-imiz də 2, 2, 4, bu da 1, 5. Deməli, tamamilə doğru yazıb uşaqlar. Həqiqətən də deməli, burada x-imiz, deməli, burada nə istəyirdi bizdən? X-imiz A plus 4, Y-imiz də ki, bunu nəyə əsasən yazır? Bir də gözlə, olan elektronların sayı. Deməli, bizim D-mizdə 3 dənə elektron olur. P-mizdə 9 elektron oldu.
Ha, bunu şu an aynen yazıb. Aynen yazıb. Yəni, bunlar birinə ifadə ediblər də. Bu nə deməkdir? Bunun nə mənası var ki, yox. Bunun nə mənası var ki? Nə istəyir ki o bunu? Maksimum əyzan orbital olan elektronların sayı. X-i bölürəm A plus 4-ə. X-i bölürəm A plus 4. X nədir burada? X-imiz. Deməli, X-imiz nədir burada? 9-dur. 9-u bölürəm A plus 4-ə. A neçədir bizdə? 5-dir. 5-in üstünə gəlirəm 4. Bunun nə mənası var ki, yox. Y-i də bölürəm A minus 2-yə. Y-i bölürəm A minus 2-yə. Yəni bunu belə eləyəndə X və Y-i müəyyən edildir. X və Y-i müəyyən edildir. Hə, bildim. Hayda, bu mən bölmə kimi gördüm ya bunu, inanırsan. Hə, şu X-i tapmaq üçün A-nın üstünə 4 gəlmək lazımdır. X tapmaq üçün. Y-i də tapmaq üçün, daha doğrusu Y-i də tapmaq üçün, Y tapmaq üçün A-dan 2 çıxmaq lazımdır. Mən söhbət tutmadım, mən bölmə kimi gördüm. Allah saxlamışlar. Nöqtəli vergül qoyun da bura. Hə. Mən deyirəm, görürsən, bölmələr, bu yaxdan fikirləşirəm, bu bölmələrdən ibarətdir. Deməli, burada həqiqətən A-mız 5-ə bərabərdir, X-imiz 9-dur, Y-imiz də 3-dür. Aynı ifadə edir. X tapmaq üçün A-nın üstə 4 gəlsin, Y tapmaq üçün A-dan 2 çıxırsan da. Bunun nə mənası var, aha, baş və benim. Elə bir ki, onu tapan, o bir şey bilməyəcək, toplanı çıxmanı bilməyəcək. Valla belə şeylər nəməyək. 1 mol alkanın tam xlorlaşmasında 8 mol xlor sərf olunarsa, bu alkanın molekulunda deməli 1 molun tam xlorlaşmasıdır. Şöyle, əgər bir dənə belə bir qayda var, məsələn, sizə sadə bir nümunə deyim. Məsələn, burada tam xlorlaşma hidrogen sayı qədər gəlməlisin. 4 mol gəlməlisin, 8 hidrogen var, 4-ü keçir hidrogenin yerinə, 4-ü də çıxan hidrogenlə birləşir. Yəni, əslən bunu yazan yoldaş düz yazıb. Həqiqətən bura tam xlor 8 mol, deməli, sən bu nədir? C3H8-dir. C3H8-də də baxıram ki, karbon nə qədərdir? 16-da, hidrogen nə qədərdir? 8-dir. Nisbəti soruşur. 16 böl 8 ixtisar edəcəm. Hər ikisi nəyə bölünür? Daha doğrusu 36 böl 8. Hər ikisi 4-ə bölünür. 9, bu da böl 2. Həlli var, bu da həllinə baxmıram. D variantı. Hal-halda qəşəng gedirik. Testi yazan şagird qəşəng yazır. Gələk növbəti 34-cü suala. 34-cü suala baxaq, görə nədən söhbət gedir. 34. Götürək 34-ü. Demək olar, burada nə yazır? Bunu çıxaq buradan. Hə, hidrogenlə reaksiya daxilmiş olan mol birdən O3 hidrogeni terminal alır. Şöyle üzərinə hidrogen gəlir. Alınır mol birdən. Bir də H2O alınır. Belə. Bir də ferium 2 O3-ün üzərinə hidrogen gəlir və reaksiya nəticəsində nə alınır? Ferium. Bir də H2O alınır. Buna diqqət etmək lazımdır. Və burada biz nə edəcəyik? Əmsallaşdıraq. Bura nə atıram? 3 atıram. 3 atıram. Burada 3 atıram. Bura 2 atıram. Bura deməli 3 atıram. Burada 3 atıram. İnşallah ki, düz əmsallaşdırdıq. Peki, baxın, düzdür. Burada da düzdür, bu da düzdür. 1 mol miqdarı verildi. Alınan suyun mol miqdarı işte. Uşaqlar, burada alınan su nə qədərdir? İkisi bir yerdə 1 mol götürübdür, hə? H-lə daha olmadı. İkisi bir yerdə 1 moldur. İkisi bir yerdə 1 mol götürübdür. H2 ilə reaksiya daxil olan maddə mol birdən O3-lə ferium 2 O3-dür. Hər iki, yəqin, bilmirəm, bu da 1 mol, yoxsa ikisini mi bir yerdə 1 mol götürüb? İkisi bir yerdə 1 moldur, uşaqlar. İkisi bir yerdə 1 moldur. Yoxsa nətər götürüb bunu? İkisi bir yerdə 1 mol götürübsə, mən heç birinin molunu bilmirəm nə qədərdir. Məsələn, atıram, mol bir dənə deyək, nə bilim, A deyək, buna da B deyək, mən nə bilim, ikisini bir yerdə 1 mol götürüb. Burada bəlkə bu 0.5, bu 0.2-dir, mən bilmirəm axı. Məsələn, bir yoxlayaq da görək. Məsələn, atıram da elə yoxlamaq üçün baxaq da. Məsələn, buna 0.2, məsələn, 1 demir. Buna 0.2 deyək, məsəl üçün deyək də. Buna da 0.8 deyək. İkisi bir yerdə 1 olsun. Əslində sərf olan hidrogenin mol eyni olur, ona görə problem yaratmır. 0.2 nə alınır? 0.6 alınırsa, burada 0.8-dən nə alınır? 0.8-dən 2.4 alınır. Hə, düzdür. 1-ə 3 alınırsa 0.8. 0.8-də 2.4 alınır. Hə, toplayanda 3 şeydir. Doğrudur. Amma önəmi yoxdur da, reaksiya eyni daxil. Burada da 3 mol daxil, 3 mol alınır. Burada da 3 mol daxil. Hə, heç ona fikir verməmişdim. Doğrudur uşaqlar. Yəni ehtiyac yoxdur. Buradan alınan suyun mol sayı 3 olacaq. Tamamilə doğrudur. Keçək növbəti 35-ci suala. Görək nədir? Uşaq, bilirsiniz, bura qədər çatana qədər mən 4-5 dənə dərs keçmişəm, dərs izah eləmişəm, sonra video çəkmişəm və biraz enerjim istər-istəməz azaldı deyə ona görə məsələn gözümdən qaçan məqam olsa, ona bağışlayın getsin. Doymuş bir atomlu spirt, uşaq. Doymuş bir atomlu spirt bildiyimiz kimi formulu CN deməli H2M plus 2O-dur. Doymuş bir atomlu spirtlərin formu. CN H2M plus 1OH-dır da. Və orada qeyri-polyar rabitə sayı 6-ya bərabərdir. Uşaqlar, qeyri-polyar rabitə sayı 6-ya bərabərsə, deməli, biz bilirik ki, qeyri-polyar rabitə karbonlar arasıdır. Deməli, karbon sayı 7 olur ki, onlar arasında xətt 6 olur. Deməli, bizim formulumuz C7H16O-dur. Yəni, belə deyək də, C7H15OH-dır da, belə deyək. Və burada polyar kovalent rabitə sayı bilirik ki,
Polymer kovalent rabitəsi hidrogenlərin sayıdır 16. Bir dənə də uşaqlar karbon oksigen arasında COH daxil. Bir dənə də karbon oksigen arasında xətt var. Toplam neçə eləyəcək? 17. Düz yazıb bunu. Bir də CH rabitəsi sayı. Uşaqlar ehtiyatlı olun. CH rabitəsinin sayı burada 15 dənə eləyir. Bilirsiniz niyə? Çünki bu hidrogenlərdən biri OH-a birləşib. Qalanları karbona birləşib. Ona görə olacaq 15 olacaq. Yəni x-imiz 15 olacaq, y-imiz də 17 olacaq. Diqqətli olaq bu sualda. Davam edək növbəti sualla, 36-cı sual. 36-cı suala keçək, görək 36-da söhbət nədən gedir. O çaşdırırlar sizə uşaqlar. Mən dərsiz almışam, nə qədər demişəm onun uşaqlara ki, amanın günü də ehtiyatlı olmaq lazımdır onunla. Özü də yalan cavabları da verə bilərlər. Hı -hı. Uşaqlar, deməli bizə 0,2 molunda, 0,2 molunda bunlar götürək, bizə bu mühasibat törətməsin bunlar. 0,2 molunda 4,8 qram karbon varsa, uşaq, bu çətin bir şey deyil. 0,2-sində 4,8 karbondursa, 0,4 hidrogendirsə, oksigen 12,8-də 1 mol nə qədər? 5-ə vurdu hamısını. Hamısını 5-ə vuranda bu neçə eləyir? 1 mol götürəndə. Bu eləyir 24. Bu eləyir 5-i 4-ə vuranda eləyir 2. Bu da eləyir neçə? 64. Şöyle 24 gram karbon neçə mol karbon edir? 24'ü böl 12'ye 2 mol. 2 gram hidrojen neçə mol edir? S2 H2 64 gram oksigen içir. 64'ü böl 16'ya o 4. Gör harda var belə bir şey. 4 tane oksigen bir dənə B variantında var. Qalan yerdə 2 dənə karbon var həqiqətən. 2 dənə hidrojen var 4 dənə. Oksalat turşusudur. Yəni cavabımız doğrudur. Yoldaş düz yazıb hala oldu. Yaza inansan, yazı uşaq suallar istəyə ayda görəsən, mən bir dənə səhv eləyəndə təsəvvür edirəm ki, ürəyə düşəcək onun burada. Deməli, uşaqlar, bu suala baxaq. Bu sual diaqramla yazmaq olar, diaqramla. Deməli, bizdə A qram 20%-dir bir dənə məhlul var. Bir də A qram. Ehtiyac yoxdur uşaqlar. Eyni kütləli məhlulları qarışdıran zaman faizlər cəmlənib sayına bölünür. 20 plus x bölünsün 2 bərabərdir nəyə? 30-a. Buradan 20 plus x bərabərdir 60, x də bərabərdir 40-dır. Sonra keçək bura uşaqlar. Y ilə 40-ı cəmləyirəm. Bölürəm nəyə? 2-yə bərabərləm 60-a. Buradan y plus 40 bərabərdir 120. Buradan y bərabərdir 80. X 40-a bərabərdir. Bu da 80-ə bərabər. Bunlar nətər bərabərləşdirək? Bunu 2-yə vursaq buna bərabər olar. Doğrudur. 37-ci sualda da doğrudur. Gələn növbəti 38-ci suala. 38-ci suala görə söhbət nədən gedir? Getməli söhbət. Hətta birlikdə də tez oldu. Bir əlimiz bilmədiyi bir səhv elədi, bir qələt elədi əlimdəydi orada. Bu texnologiyanın da bu işi olmuyor da. Bu ne variantları yoxdur? Allah bu variantı görmüyorum. Elə bilim açıq sualdır. Bilim 38-dən açıq sual. İkili butil. Uşaq ikili butil bilirsən də butanda deməli ikili karbonla formiyyət mürəkkəb efirdir uşaqlar bu. Mürəkkəb efir. Mürəkkəb efir nətərdir? Deməli qarışqa turşusu ilə ikili butil formiyyət. İkili butil formiyyatda budur uşaqlar. İkili butil spirti ilə OH ikili karbona birləşir də. Deməli, formiyyat turşusu ilə reaksiyadan alınır. Buradan OH çıxır, buradan H çıxır. Reaksiya nəticəsində nə alınır? Mən özümə niyə əsəbləşirəm? Elə bir kiməsə dərs izah edirəm. Uşaq deyir, doğru deyildir. Valerian turşusunu izah verir. Uşaq, valerian turşusu bilirsiniz də tərkibində 5 dənə karbon olan var. 1, 2, 3, 4, 5. Düzdür. Bu valerian turşusunun tarixi adıdır. Çünki karbon turşularının şeylə izah verir daxil mürəkkəb ilə siniflər arası. Karbon atomunda 16 sp3 hibrid orbitalı var. Baxaq, burada neçə dənə karbon sp3 vəziyyətində? Bu karbon sp2 vəziyyətindədir. 1, 2, 3, 4 dənə karbon sp3 vəziyyətində. Bir dənə sp3-də 4 dənə çək var. 4-4-ə vur 16. M karbon bölü oksigen. Karbon nədir? 1, 2, 3, 4, 5. 5-i vur 12-yə 60. Bölünsün oksigen nədir? 2 dənədir. O da 32. İxtisar elə. Hər ikisi nəyə bölünür? Nəyə bölünür hər ikisi? Bölücü nədir? 2-yə böləndə nə qalır? 2-yə böləndə. 2'ye bölende kalır 30, 16, 2'ye böl 15, 8 doğru değil C variantı. Natrium OH reaksiyasında natrium formatı almışlar. Bu düzdür. Bunun üzerine natrium OH gələndə uşaqlar spirtə H verirsən, buna da O natriumu da buna verirsən. Yəni HC, O natrium alınır. Doğrudur. Molekul asimetrik karbon atomu var deyir. Bəli, var. Bu karbon var, bu karbon asimetrikdir. Niyə asimetrikdir? Çünki uşaqlar asimetrik karbon bilirsiniz də asimetrik, simmetrik olmayan karbon. 4 tərəfi müxtəlifdir. Bu karbona bax. Bir tərəfində bu var, bir tərəfində bu var. Bir tərəfində amma bir tərəfində də bu var. Asimetrik karbon var. Doğru deyil C variantı. Getdik 39-cu suala.
Bu sual əslində OTK-nın əvvəlki sınaqlarında da istifadə olunmuş bir sual nümunəsidir. Elə çətin sual deyil, standart bir sualdır. Uşaq deyir ki, x2-nin və y2-nin 3 dəfə artan reaksiyanın sürəti 9. Bunu əslində tənliklərlə tapmaq olar. Uşaq tənliklərlə tapmaq olar. Reaksiyanın kinetik tənliyi yazmaq lazımdır. Reaksiyanın kinetik tənliyini yazmaq lazımdır burada. Deməli, biz nə edəcəyik burada? Əgər hər ikisini, məsələn, bu tənlik yazsam və bərabərdir k vurulsun c x2-nin qatlığı vurulsun c y2-nin qatlığı, əmsalları yoxdur da. Bunu 3 dəfə artırsam, bunun üçün sürət 9 dəfə artır. Ona görə bu getdi. İndi burada əslində iki variant var ki, bizə gələcəkdir. Biri C-dir, biri də D-dir uşaqlar. Bu C variantı niyə görə cavab olmuyor, onu deyim də sizə. C(x2) C variantı olmayacaq. C(x2)nin kvadratı vurulsun, C(y2). Mən burada bunu 3 dəfə artıranda sürət 300, bunu da 3 dəfə artıram, sürət 27 dəfə artır. Həqiqətən doğrudur. Burada bəs x2-nin qatlığını 3 dəfə artıranda, x2-ni 3 dəfə artıranda sürət neçə dəfə artır? 3-ün üstü 2, 9 dəfə artır. Bunu 3 dəfə azalan sürət neçə dəfə? 3 dəfə azalır. 9-da 1 vur 3-də 1 sürət neçə dəfə artır? 3 dəfə artır. Cavabımız C variantı doğru yazır. Bəs o bilən yolunu indi o bilən özün bilirsən də bunu 3 dəfə artır sürət 27 vur 81 dəfə artır. Bu da eyni qayda. Nəsə ehtiyac yoxdur bunlara baxmağa. Yəni yoldaş düz yazır. Keçən növbəti 40-cı suala. Maşallah, çəş elə bütün şagirdlər sualları belə Allah bədnəzərdən qorusun. Yaxşıdır, maşallah olsun. Deməli, ion mübadilə reaksiyalarının qısa ion tənli əmsallar cəmi 3 olarsa, x2 deməli bunu tapın. İndi uşaqlar, burada bir dəqiqə baxaq görək nədən söhbət gedir. İlk öncə NH4 2 dəfə x2 y uşaqlar. Bir dənə baxın. NH4 2 dəfə CO3 üzərinə gəlinsin. Z nədir burada? Magnezyum xlor 2 alınır, magnezyum karbonat çökür. Bir də yerdən alınır NH4 xlor. Sizə belə bir qayda öyrədirəm. Əgər reaksiya nəticəsində və yaxud da reaksiyanın sağında solunda bircə dənə maddə ionlara ayrılmırsa, qısa ion tənində əmsallar cəmini tapmaq üçün sadəcə çöküntüyə fikir vermək lazım və yaxud da qaza fikir vermək. Nəysə də ayrılmayana baxma. Bu nədən əmələ gəlib? Bir dənə magnezyum var bunda, bir dənə də CO3 var bunda. 1, 1, 1. Cəmi elədi 3. Deməli, 1-i götürəsiz. Gəlirəm ikincisi. Kalium 2 SO4 üzərinə gəlinsin. Barium xlor 2. Uşaqlar, burada nə alınır? Barium SO4 bir dənə çöküntü şəklində alınır. Kalium xlor çökmür. Bu da eyni qayda ilə. Barium SO4 nədən əmələ gəlir? Barium 2 müsbətdən SO4 2 mənfidən əmələ gəlir. Qısadır uşaqlar. Tez bazar. Bir də tam yaz, əmsallaşdır, iyonlara, ayrı oxşar iyonlara. İxtisarlı həncəmə lazımdır. 1, 1, 1, əmsallar cəmi 3. Cavab 1, 2, D variantı. Uşaqlar, yoldaşımız düz yazıb. Bu birlər niyə olmur? Çünki natrium 2 SO4 ilə plümbium xlor kimyətə reaksiya getmir. Çünki 2 duzun reaksiya şərtini ödəmir, çöküntüdür. Dördüncü niyə olmur? Sink, deməli, sinklə də S-i birləşdirəndə uşaqlar alınır, sinkə salınır. Yəni, bu formula uymur deyə. Həm də çöküntüdür deyə bu reaksiya baş verməyəcək. Yəni, dostumuz düz yazıb 40-cı suala. Gələk 41-ci suala. 41-ci sualda nə edəcəyik? 41-ci sualda görək nə var. Şu an 41-ci sualda bizə alkin verib, bir də alken verib. Birləşmə reaksiyası ilə tam klorlaşma reaksiyasına sərf olunan xlorun mol miqdarı 1,4-dür. İnşallah bu sual çox qəşəng sualdır. Alkinlərin formulu CnH2-2-dir. Alkinədə bilirsən də iki dənə pir abitə var. Və pir abitənin sayı qədər bu özünə xlor birləşdirəcək. Alınacaq CH, deməli, xlor, CH, xlor. Yəni, bu özünə dəqiqdir ki, 2 mol nə edəcək? 2 mol xlor 2 birləşdirəcək. Bundan sonra gəlir maddə doymuş hala. Doymuş hala gələndən sonra ancaq əvəz etməyə daxil olur. Alkanları yadlasam və bu hidrogenlər əvəzlənə bilər. Yəni, hidrogenlərin sayı qədər də 2n-2 qədər də nə edə bilər? Əvəz etməyə daxil ola bilər. Yəni, toplamda alkinimiz, CnH2-2-imiz 2 mol birləşmə ilə 2n-2 əvəz etmə. Bunları cəmliyəndə nə edir? Eləyəcək deməli 2n. Yəni, bizim alkinimiz 2n mol xlorla necə reaksiya daxil olacaq? Həqiqətən də 2n, deməli 2n xlor, deməli hidrogenlərin sayı qədər birləşmə, daha üzr istəyirəm, pir abitənin sayı qədər birləşmə, hidrogenlərin sayı qədər əvəz etmə. Eyni söhbət uşaq alkenlərə aiddir, CnH2. Sən bilməlisən ki, alkində bir dənə pir abitə var, məsələn bu. Bu özünə 1 mol birləşdirəcək, olacaq CH2 xlor, CH2 xlor. Elə deyil. Bundan sonra ancaq hidrogenlərin sayı qədər əvəz etməyə daxil ola bilər. Yəni 1 mol xlor birləşdirir, 2n-də əvəz etməyə daxil ola. Yəni nə qədərdir? 2n plus 1. Tutarlı getdi. Şu an nə edirəm indi burada mən bunu yazıram. CnH2n üzərinə gəlinsin.
2n plus 1 qədər xlorla həm birləşdirib, həm əvəz etməyə daxil ola bilər. Aydın məsələdir uşaqlar. Burada alkinin mol miqdarı 0,4-dür. Mən bunun 1-i 2 iləndirsə, 0,4 nə qədər olar? 0,4 uşaqlar. Olacaq deməli 2 dəfə artır da 0,8. Deməli, uşaqlar, deməli bunun 1 mol 2 birləşdirir, 0,4-ü 0,8 birləşdirirsə, daha həm birləşdirən həm əvəz etməyə daxil olursa, deməli yerdə nə qalır? 1,4-dən də 0,8-i çıxırsan, yerdə qalır alkenin payı. Heç nə hesablamazlığa ehtiyac yoxdur. 0,6 B variantı. Əhsən, bu şagird maşallah dağılıb test. Uşaq gözüm deyəcək Allah eləsin. 42-ci sual. 42-ci sualda nəyə fikir vermək lazımdır? 42-ci sualda. Uşaqlar, bu sualda bizə bir keton veriblər. Ketonun formu bilirsiniz, CnH2n olur. Və en böyük bərabərdir 3-dən başlayır uşaqlar. Homoloji sırada yeri 3-dürsə, deməli birinci nümayəndə 3-dür, ikinci nümayəndə 4-dür, üçüncü nümayəndə 5-dir. Yəni C5 H10 odur. 3 metr qrupu varsa, orijinal modeldə mən bu sual izah eləmişəm. Qəbul suallarında var. Girib baxa bilərsiniz dərsi. Son paylaşdığım videolarda bunu izah eləmişəm. Yəni, buna bənzər sual izah eləmişəm. 3 metr, əvvəlcə bir dənə keton qrupu çəkirsən. 3 dənə metr qrupu uşaqlar. Deməli 3 dənə metr qrupu 1, deməli 2. Mən elə eləyirəm ki, 4 dənə karbon elə yerləşdirirəm ki, orada 3 dənə metr qrupu olsun. Həqiqətən də 1, 2, 3 dənə metr qrupu oldu. Toplanıb 5 dənə karbon oldu. Əla. Yazır ki, nə doğrudur deyir. Molekulunda asimetrik karbon var deyir. Baxaq, görək. Ay, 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 ay. Asimetrik karbon. 1, 2, 3, 4, 5. Heyf. Heyf. Asimetrik karbon yoxdur bu. Asimetrik karbon SPS vəziyyəti normaldır. Bunu gözüm dəydir şu an. 4 tərəfi normaldır, müxtəlif olmalıdır. Amma burada belə bir karbon yoxdur. Ay ay ay, ay ay ay, mən səhv elədim. X-in davamını oxumadım. X-in H2-nə reaksiya məhsulu deyil. Ay, yaxşı ki, baxdım testdə. Bu iki qat rabitə qırılır, hidrogenin biri bura birləşir, biri bura birləşir. Uşaq bir anlıq var, kök sütürdü orada. Deməli, hidrogenin biri bura birləşir, biri də bura birləşir. Hə, doğrudur, bu karbon asimetrikdir. Bunun bir tərəfində hidrogen var, bir tərəfində metil var, bir tərəfində OH var, bir tərəfində bu ələncə var. Düzdür, əhsən, qəşəng. Mən bunu oxumadım, şərtim bu tərəfi. Üçlü butil spirti ilə sinif daxili izomerdir. Üçlü butil spirti ilə adı nədir? Üçlü butil spirti ilə. Üçlü butildə 4 dənə karbon var. Burada nə qədər karbon var? 5 dənə karbon var. Səhvdir. Üçlü butil uşaqlar budur da. CH3, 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 OH. Metil izopropil efirinin izomeridir. Metil izopropil. Metildə bir dənə karbon var. İzopropildə də 3 dənə karbon var. Ümumiyyətlə, bu karbon sayı düz gəlmir axı. Söz yox, doymuş bir atomu spirtə sadə efirlə izomeridir, amma da belə də yoxdur. Gəldim ömrdə. Beynəlxalq nomenklatura adı 3 metil pentan 2-dir. 3 metil yoxdan daxil. Ümumiyyətlə bunlar bu spirtli pentanol ola bilər bu ancaq. Bu da bilirsən də 1 2 3 4 2 3 metil pentanol 3 ola bilər. Əsasən də ikinci karbon CHOH-dır. Bu da hidrogen müsbət 1-dir. Bu müsbət 1-dir. Bu mənfi karbon burada 0-dan, görə bu da yanlışdır. Şagirdimiz hələ ki yaxşı gedir. Keçək növbəti suala. 43-cü suala. 43-cü suala görək nədir burada, nədən söhbət gedir. Deməli, yazır ki, izomer maddələr, ikili amin və üçlü amin molekulunda polyar kovalent rabitə sayı 13-dür. İkili amin uşaqlar, bir dəqiqə gözlə görək nətər buna bir qərar verə bilərik buna. Deməli, ikili amindir uşaqlar. İkili amin nətəridir? Biz bilirik ki, amoniakdakı hidrogeni ikisini əvəzləyirik. Buna biz ikili amin deyirik. İkili amin deyirik və bunun ən rahat yolu. Məsələn, belə bir şey fikirləşək, məsəl üçün deyək də, ikili amindir. Bura, belə deyək də, hidrogenin daha doğrusu ikisini əvəzləyir, üzr istəyirəm. Məsələn, burada qoyuruq CnH2n plus 1, burada qoyuruq CnH2n plus 1. Əslində qalan dediyim kimi, bunun ən rahat yolu xəttləri sayıraq. Məsələn, burada bir dənə ixtiyari nümunə yazıram, ixtiyari də. Məsələn, ikili amin yazıram, sırf mahiyyətini sənə öyrətmək üçün. Fərqi yoxda bunlar müxtəlif şeylər ola bilər. Yəni, burada onsuz da izomerdir deyə bunların karbonların sayı zatları eyni olacaq. Mən sadəcə bir dənə nümunəyə baxmaq istəyirəm. Amma belə bir şey. Sayaq burada polyaları. 1, 2, 3, 4, 5, 6, 7, fikir ver 7 uşaqlar. Bunlar da polyarlardır. Yəni bu C 1 saydan 2, 3, 4, ondan sonra 4, 5, 6, 7, 8 və 9. Belə deyək də, 9 bu şəkildə. Yəni burada ikili aminlərdə C-nin arası xəttlər də var və ikili aminlərdə. Əslində biz bunu
belə də bir yaza bilərik. Məsələn, gəl formulunu yazaq. CnH2n plus 3n deyil, NH ümumi şəkildə yazsaq da, bəlkə belə bir formulla yazaq. Bizə dəqiqə gözlə bir yaxşı üsul. Əslində belə özüm taparam. Belə tapmaq istəmirəm də. Cn burada 2 dənə var. Ümumiyyətlə doymuş birli aminlə, ikili aminlə hamısının formulu CnH2n plus 3n-dir. Burada hidrogenlərin sayı da 2n plus 3-dür. Bir də burada ikili aminlərdə fikir verin. C ilə N arasında 2 dənə xətt var. Üstünə 2 gəlirsən. 2n plus 5 bərabərdir 13, 2n bərabərdir 8, n də bərabərdir, deməli, 4-dür uşaqlar. Deməli, n bərabərdir 4-dür. İkili amin dediyinə görə, bu n 4 olduğuna görə, bunun əslində bir önəmi yoxdur. 4 olduğuna görə bu, belə deyək də, onsuz da üçlü deyil. 4 dənə karbonu biz düzmü hesabladıq buna görəsən ayarlar. Bunu düzmü hesabladım. Dəqiq gözlə, hidrogenlərin sayı 2n plus 3, üstə gəlinsin 2, bərabər elədim. Da polyar dedi. 13-dən 5 çıxım 8, n də bərabər 4. Nəsə diqqətmən qaçmadı ki, n-i tapdım 4. N-i tapdım 4. N-i 4 tapdığıma görə, yəni burada əslində bir dənə yoxlayaq hələ görə düz gəlir. Məsələn, NH 4 dənə karbon deyil. Məsələn, atıramda bunlar bu şəkildə deyil. CH5, CH5 elə bölüşdürək də. Nə fərqi var ki? Bəlkə fərz eləyək də CH2, CH2 yerləşdirək. Məsəl üçün də. Fərqi yoxdursa propil, izopropil yerləşdirə bilərsən. Yəni, belə yazaq. CH2, elə deyil, CH3. Bu da yeni qayda ilə. CH2, CH3. Görək, 13 dənə olur xət. Mən biraz şübhəz adamam. 3, 2, 5. Burada da 5, 10. 11, 5 burada, 5 də burada. 10, 11, 12, 13. Hə, olurmuş, düz olurmuş. Deməli, düz tapmışam. Deməli, düsturu düz çıxartmışam. Dediniz, düsturu düz çıxartmışam deməli. Başla, bəs salam. Üçlü amin deyəndə nə tər edir üçlü amin? Asan bir şey. 4 dənə karbon olduğunu bilinə də. Üçlü karbonu da belə xəttləri çəkdim. Heç də yerləşdirirsən də CH3. 4 dənə karbon da istəyən birinə qoy CH3. İstəyən burada CH3 qoy. Ondan hə, üçlü aminmiş, üzr istəyirəm. Üçlü amindirsə, ammonikdən 4 dənə xətt çıxartmışam. Hansı kimyadır bu? CH2, CH2. Az önce beyin gedib. Qaldı, neçə dənə karbon qaldı? Bir dənə qaldı, hələ belə. İkisi burada, ikisi burada. Onsuz da başqa versiyası olmur. Hə, burada polyar kovalent rabitəsi 3, 3, 6 dənə buradadır. 6 buradadır. 5 burada. 11, 12, 13, 14. Yəni, cavab C variantı düz. Mən bunu evdə yazamıram. Bu şuna yaz bunu imtihanı. 44-cü sual. 44-cü sualda görək nə edəcək. 44-cü sualda. Hə, hara getdim? 44-cü sual. Deyir ki, hələ bunun üstünə yazdım onsuz da uşaq. Şöyle, bu reaksiya yodun laborator alınmaqdan indi. Ferim, klor, 2, H-klor və yodan var. Burada bir bəsit iki mürəkkəb bu doğru. Yəni bu bildiyiniz şeydə qeyri-üzvdə. Bu da Javel südü. Uşaq temperatursuz daha bu arada. Bunu 3 yazıbsan. Bunu səhv eləmə. Kalium kloroz sualı. Bu da Javel suyu yəni temperatur olsa 3 olur. Qaynar qələb olan. Kalium burada xlorla birləşib brom çıxır buradan. Doğrudur. Yəni burada belə deyək də bir bəsit bir mürəkkəb var. Manqan xlor 2 plus H-klor. Bu da xlor laboratoruna təyin. Manqan xlor 2, xlor 2 su. Testimizin cavabı doğrudur. 1-4-dür. Əsl. Prosta bir dəfə dediyim kimi ona gəldi növbəti uşaqlar. Lafsanla neylon veriblər bizə. Mən bunu götürüm. Görək burada nədən söhbət gedir. Lafsan lifi bilir ki, etilen glikolla tereftal turşusundan alınır. Polikondensləşmə reaksiyasından alınır və polimerizm dərəcəsi karbon atomlarının sayı. Uşaqlar, lafsan deməli, dəqiqəcə dəqiq yadıma salmayın onu. Deməli, tereftal turşusu C6H4, 2 dənə COH-da, bir də gözür istəyirəm, HOOC-dir. Budur. Etilen glikol nə idi? CH2OH, CH2OH. Bunlar hərəsindən OH çıxıram buradan, OH çıxıram buradan. Sonra bunlar birləşdirirəm. Bir dəqiqə gözlə. C6H4 yadımdan çıxırım. Mən bunlar yadımda saxlayamıram. Onsuz da prosto belə O, CH2, CH2, O, N dəfə. Bu bizim lafsandır. Neylon nə idi? Neylondakı uşaqlar deməli heksametilin diamindən adipin turşusu. Adipin turşusu nə tərədir? CH2 4 dəfə COH. Bu adipindir. Heksametilin diamin. Deməli NH2, NH2. NH2, CH2 6 dəfə. Deməli NH. Buradan OH, buradan H, buradan OH, buradan H. Sıfır yadda saxlamaq üçün də. Deməli qalır burada nə? CO, CH2-dən 4 dəfə, CO, sonra NH, sonra CH2-dən 6 dəfə, NH, N dəfə. Buna nə deyəcəyik biz buna? Neylon və ya anid lifi.
İndi uşaqlar, karbon atomlarının sayı. Burada karbon nə qədərdir? 6, 8 dənə buradadır. 8, bu da 4, 12. Karbonun sayı yuxarıda 12 dənədir. 12-dir. Polimerləşmə dərəcəsi 3000-dir uşaqlar. 3000-dir. 3000-i vuraq 12-yə. Nə qədər eləyir? 3000 12-yə vuranda, 3000 12-yə vuranda, deməli 3000 vur 12 eləyir 36 min karbon var uşaq yuxarıda. 36 min karbon var. Bak neylonda da karbon sayıları bərabərdir. Karbon sayıları bərabər olması üçün burada karbon neçə nədir? 6, 4, dəqiqə səbirli olacaq. 6, bu da 4. 10. Mən səhv eləmədim ki. Bir dəqiqə səbir. 6, 4, 10, 11, 12. Polimerləşmə dərəcəsini bilmirəm nədir. X-i vururam. Deməli 12-yə bərabər edirəm nəyə? 36 minə. Şimdi 36 mini də bölək bir dənə şeyə, 12-yə. Görək nə qalacaq. Hayda, bir dəqiqə səbirli ol. Deyəsən elə bu, bir dəqiqə, nəsə səhv hesapladım. 6, 8, bu da 4, 12-dir uşaqlar. Polimerləşmə dərəcəsi də 3000-dir. 3000-i də vuranda 12 eləyir 36 min, bu düzdür. Gəlirəm buna, karbon sayı bu nəsədir? 4, 1, 4, 5, 6, bu da 6, 12-dir. 12-dir. Neylon hədə, neylon belə deyildi. Neylon da, hələ düz yazmışam da, neylon belə olmadı. Karbon atomlarının sayı. Karbon atomlarının sayı. Burada da 12 dənədir ki, polimerləşmə dərəcəsi eyni olur axı burada. Səbirli ol, neylon dəqiq belə etdə. Adipin turşusu, adipin turşusu, CH2 4 dəfə və də sən gözlə qaydaya baxmaram. Mənim yadımdan çıxıb. Bir dəqiqə gözlə. Bir dəqiqə, bir dəqiqə. Mənim mi səhv yadımda qalır? Bir dəqiqə uşaqlar, bizə dəqiqə biraz səbirli olun. 428 güvəndən baxaq denir. Deməli, bu bizim neylonumuzdur. Neylonumuzda neçə dənə karbon var? 4, 6, 10, 11, 12. Düzdür. Gələk lafsana baxaq. Demək ki, mən səhv yadımda qalıb. Lafsanda nə qədərdir karbon? 1, burada 6 dənədir. 1, 6, bu da 2, 8. Mən hansı riyaziyyatla işləyirəm? Belə şey olar. Bir də zülüm olar. Vallahi belə iş olmur. Mən orada 8 üstə 2 gəlib 12 demişəm. Bir də zülüm yox deyir. 8 də 2 12 edir. Şu an lafsanda 12 karbon var. 12 karbon olduğuna yenə 12 deyirəm. 10 dənə karbon var. Şalar 30 min eləyir. 30 min. 30 mini də bölürəm. 30 mini də bölürəm 12-yə. Bu da edir 2500. Vallahi mənim evim biraz dincəlmək lazımdır. Biraz dincəlmək lazımdır. Vallahi dincəlmək lazımdır. Bu işdir. Sən adi bir şeydir, primitiv bir şeydir. Deyəsən bilmirsən adamı yandırmalıdır. Deyəsən ki, bilmirəm də bunu. Həllini bilmirəm, yaza bilmirəm. Amma adi bir riyazi hesablamaya neysə. Benzolun homoloqu CnH2n-6-dır. Karbon 90%dir və hidrogen 10% olacaq. Deməli 12-yə nə deyirəm? 90% deyirəm. 2n-6-ya da 10% deyirəm. Şu an vallahi mən bu suallara baxmamışam. Bir Allah şahidi. Mən belə şey xoşlamıram. Mən oturub sınavı işləyim, sonra sınava başlayım. Mən belə xasiyyətim yoxdur. 9 bu eləyir, 3 bu deyilir 4. Mən işləsəm o səhv eləmərəm. 3 vurulsun, 2n-6 bərabərdir 4. 4. Bu da 6n çıxılsın 18 bərabərdir 4n. 2n bərabərdir 18, n də bərabər 9. C9 H neçə eləyir? 9, 2, 18, 12. Şöyle benzol homoloq dediyinə görə mütləq şəkildə biz bir dənə benzol nüvəsi çəkməliyik. 6 dənə karbonu bura yerləşdirməliyik. Sonra ikili karbon 5 dənə. Şöyle onsuz da benzol nüvəsində ikili karbon hamısı ikilidir. Bizim 3 dənə karbonumuz qalır. Bunlar elə yerləşdirməliyik ki, üçlü karbon 2 dənə olsun. İkili karbon 5 dənə qalsın. İstəyirəm buradan elə başlayaq. Bir dənə karbon götürək. Ama bu karbon üçlü oldu. 3 dənə karbona birləşib. Üçlü 2 dənə. Buna gətirirəm. Bir karbonu bura qoyuram. Birini də bura qoyuram və beləliklə bu karbon nə olur? Üçlü olur. Uşaqlar, bu da ən tanınmış maddələrdən biri. Birisi də bu karbon hamısı ikilidir. Bunlar ikilidir. Bütün karbonlarımız və qalan karbonumuz üçlüdür. Bu da üçlü. Bunlar birli karbon. Bunun adı izopropil benzol və yaxud da kumul. Yəni, doğru yazıb dostumuz. 46-cı suala. Belə 47-ci suala. 47-ci suala görə neyini yazır?
47-ci sualda, 47-ci sualda. Deməli, natrium 2 hansı məhlə molekullar arasında oksidləşmə reduksiya reaksiyasıdır? Natrium 2S-in üzərinə H-klor gələndə, uşaqlar, ümumiyyətlə bu ORL falan deyil. Natrium klorla birləşir burada. Bir də H2S. Natrium kloruna. O deyil, amma eləyəcəm onu ORL. H2S. Burada heç kim dəyişmiş olar. Müsbət 1, mənfi 2, müsbət 1, mənfi 1, müsbət. Heç kim dəyişmir. Yəni, 5-ci mərhələ zaten dünəndən yalan. 5-ci mən belə gördüm, ona görə 5-ci mərhələ dedim. Natrium 2S. Hardan başlayır burada? Birinci mərhələ hanı? Birinci mərhələ. SO2-nin üzərinə H2S gəl, kişinin laborator alınma təmini alınır. S-lə su alınır, bəli. Bəsit maddə var, siz ehtiyat. Hə, molekullar arası deyil, hə, onu da fikir vermək lazımdır. Elə bir oreli deyil. Müsbət bilmək. Uşaqlar, bu konmutasiyadır, ikisindən birinə gəlir, fikir verirsiniz. Konmutasiyadır. Konmutasiya olduğuna görə, deməli, bir cavabı yoxdur, varmışa getdi. Gələk sonra uşaqlar, SO2-nin üzərinə H2 gəlir. Burada nə alınır? S-lə H2O alınır. Bu mənfi 2, müsbətdir, 0, 0, müsbət 1, mənfi. Şurada fikir verin, müxtəlif elementlər dəyişir, plus da molekula arasıdır. Bax, 2-ni götürərsən, 2 dəqiqdir. Sonra S almışdıq. S-in üzərinə natrium OH gələm. S-in üzərinə natrium OH gələndə nə alınırdı? Natrium 2S, natrium 2SO3, bir də su alınırdı. Burada küçük 0-dan mənfi 2-yə və müsbət 4-ə gəlir. Şöyle bu nədir? Öz-özünədir. Deməli, 6 cavabı da getdi. Gələk şöyle bunu dedim, 5-i dedim. Gələk H2-sin də üzərinə o 2 gələndə şöyle aydın məsələdir ki, H2-nin cavabı tam yananda. Tam yananda nə alınır? Burada Y maddəsi nə idi? Y maddəsi S idi. S alınıbsa deməli H2-sin natamam yanıb. S-lə su alınır. Burada mənfi 2, müsbət 1, 0, 0, müsbət 1, mənfi 2. Müxtəlif elementlər dəyişir və ayrı-ayrı molekulların içərisindədir. Fikir ver, oksigen dəyişir, bir də küçük dəyişir. Deməli, cavabımız şu 2 ilə 4-dür cavabımız, yəni doğru yazılır. Doğru yazılır. Malades. Əhsən. Sonra keçək 48-ci suala. 48-ci suala baxaq, görə 48 nədir? 48. Götürək sualı. Demək olar, burada halogenlərdir. Halogenlərdə fikir verirsənsə, reaksiya gedirsə M1, M2. Halogen reaksiya sarf olunan kaliumun kütləsi. Belə bir qayda var uşaqlar. Bu da ümumiyyətlə flyor, xlor, brom, yod sırasında önündə gələn halogen özü sonuçunu çıxarır. Yəni flyor, xlor, brom yodu, xlor, brom yodu, brom yodu, yod tespitini çıxara bilir. Və belə bir qayda var ki, uşaqlar bilir ki, burada yuxarıdan aşağı doğru getsə ayır da artırdır, emeri də artırdır. Məsələn, bu 38-dir, bu 71-dir, bu 160-dır, bu 254-dür. Yuxarıdan aşağı doğru gedir. Və belə bir qayda var ki, uşaqlar, əgər emerləri fərqli olan maddələri bərabər kütləyə gətirsəz, onlara sərf olunan, deməli, kaliumun kütləsi və də bütün kimyada keçərlidir. Həmişə ayrı emeri az olana daha çox sərf olunur. Deməli burada nəyə fikir verməlisən? İndi burada bir detal var uşaqlar. Burada bir detal var. Detal nədir? İlk öncə mən buradan neçə halogen mənə lazımdır? Z, X, Y. Mənə 3 dənə halogen lazımdır. İndi onu müəyyənləyəcəm, ondan sonra qərar verim. Görək bunlar hansı ola bilər. Uşaqlar Z burada X-i çıxarır. Məsələn, yoldaşımız flor götürüb düppədüz eləyib halal. Flor xloru çıxara bilər. Xlor da kimi çıxara bilər? Bromu çıxara bilər. Əhsən, super. Düppədüz. Götürmüsən, qəşəng eləmişsən. Həqiqətən də burada emeri ən az olan, deməli M3 ən çox, daha doğrusu burada belə deyək də flor, xlor, brom, yod sırasında flor xloru, bromu çıxarır, xlor da bromu çıxarır. Fərqi yoxdur, uşaqlar, istəsən aşağıdakı üçünü götürürsən. Heç bir problem yoxdur, düz alınacaq onsuz da. İstəsən xlordan başlayır. Xlor, bunu xlor götür, bunu brom götür. Bunu brom götür, bunu yox götür. Heç bir problem yoxdur. Yəni düppədüzdür. Yəni sıxıntı olmayacaq. Və burada dedim də uşaqlar, yuxarıdan aşağı doğru getsə ayrı artır axı. Ayrı artdığına görə ayrı az olana daha çox sərf olunur. Bizim Z-imiz kimdir? Z-imiz flyor. Deməli buna daha çox sərf olunacaq. Y-imiz kim oldu? Y-imiz. Y-imiz oldu deməli Y-imiz oldu brom, səbilo. X-imiz kim oldu? Xlor. Deməli uşaqlar, daha sonra xlora daha çox sərf olunacaq və davamıca da deməli broma. Yəni cavabımız oldu A variantı, doğru yazıb. Burada ən çox kimə sərf olunur? Ən çox flora sərf olunur. Flora, Z-dir flor çünki. Sonra kimə sərf olunacaq? Xlora sərf olunacaq. Yəni M1-dir, sonra da buna sərf olunacaq. Düppədüz yazmışsan halaldır. Keçək növbəti sualda. Bir-bir yazmayaq da şolar, onun nə mənası var olar. 9-cu suala baxaq. Deməli, 9-cu sualda söhbət nədən gedir? Euler-Venn diaqramı veriblər bizə. Bir tənləri yazaq. Zaten yoldaş yazıq burada. S flor 6 0-dan müsbət 6-ya. Burada küçürdün deyir. Küçür 0-dan müsbət 6-ya artıb. Artıbsa nədir? Reduksiya edilir. 1 getdi bura. S plus H-gestor SO2-dən sualını 0-dan -2 müsbət 4. Müsbət 6-dan müsbət 4 gəlir. Uşaqlar küçür burada.
Deməli, həm oksidləşdirici, yox, həm oksidləşdirici, həm reduksiya edici olur da. Və bu bura gedəcək. Yəni, küçül oksidləşdirici hər ikisi də həm oksidləşdirici, həm reduksiya edici. Yəni, bu iki bura gedəcək. Çünki sıfırdan müsbət 4-ə, altdan müsbət 4-ə həm artıb, həm azalıb. Burada da bir sənə kalsium müsbət 2 olacaq və mənfi 2, sıfırdan mənfi 2 azalıb. Azalıbsa nədir? Oksidləşdiricidir. SO2 plus O2, SO3 alınır. Küçült burada müsbət 4-dən nəyə gəlir? Müsbət 6-ya gəlir. Yəni, artıb reduksiya edicidir. Əhsən, düppədüzdür. Düppədüzdür. 3-ə deməli 1-ə gedəcək. 3, 2-yə gedəcək, deməli. 1, 4 gedəcək ki, əla, gözəl, qəşəngdir. Keçək növbəti suala. 49 getdi. 50-ci sual. 50-ci suala görək nədir? Son 10 sualımız qaldı. Bunları izah eləyək. Çıxaq gedək, dərsimiz var. Deməli, mis-2 nitratın parçalanması. Mis-2 nitrat nəyə parçalanır? Mis-O, NO2 və O2-yə parçalanır. Şolar, burada 3 dənə maddə alınır. Hidrogenlə birləşmə reaksiyasına daxil olsa, bu H2 plus O2 reaksiyası çünki birləşir. Deyərsən, müəllim, miso ilə. Niyə? Miso ilə H2 reaksiya daxilində nə alınır? Mislə su alınır. Şolar, düppədüzdür. X oksigendir. Z də misodur. Aydın oldu mu? Deməli, avtomatik olaraq X-imiz O2 isə, Z-imiz misodursa, Y-imiz kimdir? Y-imiz də NO2-dir. NO2-dir. Hansı maddələr? Y-in molekulu 3 atomludur. Hədəf üstədə NO2-dir. Y-imiz 3 atomludur onsuz da. Bu maddələrdən hansı amoniakla reaksiya daxil ola bilər? Şöyle amoniakla misoda gedir reaksiya, söz yox. Misonun amoniakla reaksiyasından, Y, aha, bir dəqiqə gözlə. Hansı maddələr bilir? Ay, ay, ay. Deyəsən, bir dəqiqə gözlə yenə. Bax, X-imiz oksigen oldu. X getmir, yaxşı oldu. Y-imiz kim oldu? Y-imiz NO2 oldu. Y-imiz NO2 oldu. Z-imiz nə oldu? Mis oldu. Bəli, şükür. Şükür, ayda amoniakla deyil. Diqqətli olmaq lazımdır deyəsən. Bir dəqiqə gözlə. Miso plus amoniakdan nə alınır? Mis, azot, su. Bu Z dəqiqdir, dəqiq. Bəs Y-in 3 atomludursa deyir. Y 3 atomludursa, deməli bu NO2-dir. Hansı maddələr amoniakla gedir? Axı O2-də amoniakla reaksiyaya daxil olur. Axı O2-də amoniakla reaksiyaya daxil olur. NH3 plus O2 yananda azotla su alınır. Katalizatorla isə NO ilə su alınır. Yəni daxil olur sonuçta reaksiyaya. X ilə Z. A variantı. A variantı. Hansı maddə amoniakla daxil olur deyil, hə də? Amoniakla oksigen reaksiyaya daxil olmur ki. Şurada. Y-in onsuz da deməsə görünür. Y-in onsuz da tapdıq da NO2-dir. Y NO2-dir. X O2-dir birləşmədən tapdım. Hidrogenlə əvəz etməyə daxil olursa misodur. Miso amoniakla gedir, düzdür. X də gedir də. Hər ikisi gedir. Burada bir dənə getməyən şeydir, nədir onun adı? Y-dir, getməyən. Olmur, cavab A variantı olacaq sualda. Diqqətli olmaq lazımdır. Keçək növbəti suala. Növbəti sual nədir? Növbəti sualda, deməli bizdən neçən sualdır? 51-ci sualdır. 51-ci sualda nəyə fikir vermək lazımdır? 51-ci sualda. Metanolun üzərinə hidrogen gəlir. Metanol kala bildiyimiz kimi aldehidlərin birinci nümayəndəsidir. Üzərinə hidrogen gələndə nə alınır? Deməli, çiklət rabitə qıldır burada nə alınır? CH3, OH alınır. Deməli, bu bizim spirtdir. Spirtdir. Nədir? Oksidaşma dərəcəsi deyil. Şu an bu nöqtəli verici qoyma, məni çaşdırır. Vallahi məni çaşdırır. X bilirsən nədir? CH3, OH bayaq da buna çaşdırır. Müsbət 1, mənfi 2, müsbət 1-dirsə, müsbət 3, X-imiz burada necə? Gözləyicilə. Karbonumuz burada mənfi 2 yazır. Çünki mənfi 2 səbəb bir dəqiqə CH3 OH bir dəqiqə gözləyicilə. Metanolun üzərində hidrogen gəlmə alınır metil spirti. Burada mənfi 2 hesabda bilmirəm. Müsbət 3 minus 2 plus 1. 3-dən 2 çıxanda nə qalır? 1 qalır. 1 istə 1, 2 deməli mənfi 2 olmalı. Sonra gəldi uşaqlar. Metanolun mis OH ilə metanol birisi də aldehiddir. Aldehidlər mis OH ilə oksidaşa nəyə çevrilir? Çevrilir karbon turşularına. Çevrilir karbon turşularına. Olur mis 2O su. Bundan sonra çıxıb buradan. Bir də yerdə nə qalır? HCOH qalır. HCOH-ın da üzərinə natrium OH gələndə nə alınır? Deməli, bunu bildik uşaqlar. Y-imiz kimdir? Y-imiz artıq Y bəllidir. X-imiz bildik uşaqlar. Bu X-də oldu mənfi 2. Y-i tapaq bir dənə HCOH-dır. Müsbət 1, müsbət 1, mənfi 2, mənfi 2. Bu da nədir? Olacaq müsbət 2. Deməli, Y-də oldu. Müsbət 2 və ən nəhayət sonuncu. HC, buradan bir sənə, buradan OH çıxır, buradan H çıxır. HCO natrium plus su alınır. Burada da deməli nəyə fikir vermək lazımdır? Müsbət 1, mənfi 2, mənfi 2, müsbət 1, karbonumuz burada necə yenə də? Deməli,
Müsbət 2 eləyəcək. Çünki müsbət 2, müsbət 4 həm düzdür. Cavabımız A variantı. 51-ci sualda. Davam eləyək növbəti 52-ci sualına. Şaxəli quruluşlu alken molekulu sp2 orbitalları rabitə yaradan ümumiyyətlə alkenlərin formulu CnH2-dir. Alkenlərdə bir sigma rabitə, pir rabitə onsuz da istənilən alkende bir dənədir. Sigma rabitədə atomlar cəmli 1 çıxır. Sigma rabitədə 3n çıxır 1-dir. Şolar. Çünki burada sigma rabitə bir karbon-karbon arasıdır. Bir karbon-karbon arasıdır. Karbon-karbon arası n-1-dir. Karbon hidrojenası hidrojenlərin sayı qədərdir. Yəni 3 n çıxır 1. Cəmləyəndə 3 n. Bir rabitəni 2 orbital yaratdığına görə 6 n-dir. 6 n ümumi orbital sayıdır. Ona 100% deyirəm. İstənilən alkende sp2 orbitalların sayı nəyə bərabərdir? 6-ya bərabərdir. Çünki 2 qat rabitə var axı. Bu da sp2 vəziyyətindədir. Bu da nədir? sp2 bərabər 6 dənədir. 3, 3, 6. 6-ya da nə deyirəm? 25 deyirəm. İxtisar gedir 1, 4. Deməli, bu da gedir. N də bərabər tapıram 4. Və uşaq deyir ki, bu şaxəlidir. Şaxəli olduğuna görə mən necə yazıram bunu? Şaxəli olduğuna görə belə yazıram. S şaxəlidir deyə bura aşağı metil qoyuram. Metil qoyandan sonra nə edirəm indi? Bunun üzərinə gəlirəm, su gəlirəm. HOH. Markov qanunu. 2 qat rabitə qırılır. Gedirəcəm bura. OH da bura. CH3, COH, CH3, CH. Maddə nədir uşaqlar? 2 metil propanol 2 variantı düzdür. Keçək növbəti 53-cü suala. 53-cü suala görək nədən söhbət gedir. 53-cü sual artıq başladıq açıq suallara. Az qalıb 7-8 dənə sualımız qalıb. Onları da izah eləyək. Yekunlaşdıraq. Buna nə oldu? Demək olar, burada alkin verib. Alkinin formulu bilirik ki, CnH2-2-dir. Hidrogenlərin sayı 2-2 8-ə bərabərdir. 2n bərabərdir 10, n də bərabərdir 5. Bəş olar, deməli bu C5H8-dir. Üçlü karbon bir dənədir. Bir dənə karbon çəkirəm. Onu neynirəm? 3 dənə karbonla birləşdirirəm. Və bu karbon nədir? Üçlü karbondur. Və toplam bizim neçə dənə karbonumuz var? 5 dənə. 1, 2, 3, 4. Bir dənə qaldı. 3 qat rabitəmiz qoymaqlar. Və salam, bu karbon həqiqətən üçlü karbondur. 3 karbonla birləşib. Qalan söhbətlərdə öz yerində. Bax belə, bu da CH-dır, bitdi. Və uşaqlar deyir ki, natriumun ammoniyakla məhnə reaksiyada alır. Yadda salın, 3 qat rabitəsində hidrogen olanlar natriumu, mis, xlorun, gümüş bloksuna ammoniyakla məhnə reaksiya daxil olur. Burada hidrogen əvəzlənir də. C natrium, qalan hər şey qaldı. Burada bir dənə C natrium plus hidrogen alınır. Yəni bu doğrudur. Səmərəli üsullardır. Səmərəli üsulla bunu seçirsən, bunun səmərəli üsulla da izopropil asetlendir. Deməli, bu yalandır. Molekul sp3 hibrid orbitalar bütün orbitalın 75%-ni təşkil edir. Bütün orbitalların bütün orbital denilmişsə nə edirsiniz ən salamatı? CB8 deyil. Burada pi rabitə nədir? 2 dənədir. Sigma rabitə nədir? 8, 5, 13, 13 çıxır 2, 12. Bir karbon-karbonası 4 dənədir. Karbon hidrojen 8 dənədir. 12, 12-nin üstə ikincisi 14. 14-ü vurursan 2-yə. 14-ü vurursan 2-yə. Toplam deyir ki, bu bütün hibrid orbit. Hə, bütün hibrid deymiş, üzr istəyirəm, çox üzr istəyirəm. Bütün hibrid orbitalları tapmaq üçün ya istəyirəm elə bilin bütün orbitallar belə çox üzr istəyirəm. Bu sp3-dür. Bu sp3-dür. Bu da sp3-dür. Bu sp-dir. Bu da sp-dir. Bütün hibrid orbitallar cəmlədir. 1, 2, 3, 3-ü vur 4-ə. 12, üstə gəl 4. Neçə deyim? 16. 16-ya 100 mən uşaq ümumi orbital oxudum. Bütün orbital, hibrid oxumadım. 16-ya 100 deyirsən və sp3 nədir burada? 1, 2, 3. 3, 4-ünə 12. 12 neçə faiz olur? Həqiqətən 75% edir. Doğrudur. 1 mollu 1 mol xlorun əməliyyat etdiyi birləşmənin, bunu baxaram indi. Civəki reaksiyasından, su ilə reaksiyasından pentanon. Şola, bəli, pentanon. Pentanon. Bir dəqiqə gözlə. Bir dənə bu birisinə baxaq, bir dənə. Bir dəqiqə bunları silək. Bir dəqiqə gözlə. Yaxşı olar, bu yazıq, ora qədər düz yazıb uşaq. Bir dənə 4 ilə 5-i yoxlamalıyam. 1 moluna xlor birləşdirəm. Xlor birləşdirən zaman demə bir dəqiqə səbirli ol. Bir dəqiqə səbirli ol yenə. Xlor birləşdirən xlorun biri bura birləşir. 2 qat rabitə. 2 qat rabitə. C, hidrojen birini qoyuram kənara. Xlorun da birini bura qoyuram ki, düz olsun da. Və şu siz transizamer nədir? Bu karbon bu kənarla, bu kənara müxtəlif olmalıdır. Həqiqətən də karbonun həqiqətən bu şərt ödəyir, fikir verin. 1 molun 1 mol xlorokin əməliyyatı ilə birləşmənin siz transizaməri var. Bu düzdür. Hansı ifadələr doğrudur? Bu düzdür. Bu düzdür. Baxaq bir dənə də.
Bu düzdür. Bu düzdür. Bu düzdür. Civə 2 nisbətən sünə pentanon 2 yox. Pentanon alınmır burada. Burada şey alınır. Butanon alınır. Butanon alınır. Butanon. Özdə belə bir şey alınır. Bax, CH3, C, CH3, C, aşağı 2 qat radikə CH3. Bunun da adı bilirsən nədir? 1, 2, 3, 4. 3 metil butanon 2 alınır. Səhvdir. Bunu səhv eləmişsən 53-ü. Keçək növbət 54-cü suala. 54-cü sual. Elə uşaq neynəsə götürüb ələncə suallar yazıblar orada. Deməli, metaldır. Tam reaksiyon sərf olunan xlorun alüminium üzərinə xlor gəlirəm. Alınır alüminium xlor 3. Və burada X kimdirsə, X elə bilmirəm kimdir. X də xlorla nə əmələ gətirir? X xlor 3 əmələ gətirir. Yaxşı, yazaq. Deməli, uşaqlar, bura nə yazıram? 2 yazıram, bura 3 yazıram, bura eyni qayda ilə 2 yazıram, burada 2 yazıram, burada 3 yazıram. Alüminium kütləsi M verib, alüminium kütləsi M verib. Heç nə, bunu baxaq istəyirsən, burada alüminium X kimdirsə, X-in kütləsi alüminiumun kütləsindən 116 qram çox olanda, belə tapa bilərsən əslində qalanı. Bir dəqiqə baxın. Bax, 2 vur 27. 54-ü nə qədər sərf olunur? 54-də. Xlor 3 mol sərf olunmur. M-ə də yazaq, nə bilim, bir A yazaq. Məsəl üçün də. Buradan A-nı tapaq. A-nı tapanda nə olur? Ağlıma gələn 250 yazdım. Mən niyə özümü öldürürəm bayaqdan? A-nı tapanda 3M bölünsün 54. 3M bölünsün 54. Deməli, bu buradan sərf olunan xlor. Ondan sonra keçirəm bura. Bu, belə deyək də, X-in ayrım bilmirəm. Yazıram 2X, nə qədər sərf olunur? 3 sərf olunursa, M plus 116-ya nə qədər sərf olunur? Sərf olunur, bunu da bilmirəm. Buna da bir B deyirəm. Buradan da B-ni tapıram. B-ni tapanda nətər bir şey alınır B-ni tapanda? Deməli, aşağı düşür 2X, yuxarıda düşür 3 vurulsun. M üstə gəlinsin 116. Bax, bunları cəmləyirəm. Nəyə bərabər edirəm? 12-yə bərabər edirəm. Hə, yazıq ki, X-in sıfatını hesablayın. X alüminiumun molu eynidir. Bunu dedim bayaqdan. Molu eynidir. Eyni mol götürüb bərabər. Belə olmalı. Niyə testin şərtini oxumuram? Deyirəm, bu testin həlli çıxmaza gedir. Deyirsən bunu. Eyni mol götürəndə bir dəli şeytan cavab at gedən ferium xlor 356-dır. Prosta həlli lazımdır da. Eyni mol götürəndə, eyni mol, ikisi də eyni moldur da. Eyni molda götürəndə alüminiumun, eyni mol götürəndə fikir verin. 2 mol, buna toplam nə qədər sərf olunur? 3 sərf olunur da eyni mol götürəndə. Əgər 12 isə deməli bu da 6-dır, bu da 6-dır. Bilirsiniz necə? Elə bir 2 dəfə artırırsan da. Tutu söhbəti bax. 2-yə 3 getmir. İkisinə bir yerdə 12 getməyib. Deməli, buna da 6 sərf olunur. Buna da 6 sərf olunur. Yəni, buna başlayın və sısalım. 3-ə 2 idisə 6-ya neçə sərf olunacaq? 6-ya sərf olunacaq 4 mol. Elə deyil. 4 mol. 4 mol alüminiumun kütləsi nəyə bərabər? 4-ü 27-yə vurursan, eləyir 108. Deməli, bizim M-imiz nəyə bərabərdir? 108-ə bərabərdir. 3-ə 6 gedir. 3-ə 2 gedirsə 6-ya nə gedəcək? Yenə də gedəcək. Deməli, gedəcək, belə deyək də, 4 mol. Və X-i bilmirəm, desəydim 4-ə vurardım. Bərabər edirəm 108 plus 116. Heç nə, 108 üstə 116 gəlirsən, 108 üstə 116 gəlirsən, bölürsən 4-ə zarəcə 56. Çox, biraz testi diqqət, mən oxumamışım testin şərtini, ona görə belə bir qumdar bir həll almışdım. Ondan sonra testi həll edib dərsə başlayacaq, belə olmasın. Baxaq növbəti suala. 55-ci sualda 100 qram etil bromid və artıq miqdarda natrium. Etil bromid bildiyimiz kimi C2H5 bromdur. Üzərinə natrium gəlirəm və burada bir sənə virus reaksiyasıdır. 2 mol götürürsən, 2 dənə natrium, 2 dənə bromu götürür, 2 natrium brom alınır və bir də C4H10. Erdə radikal təkrarlanır. Və uşaqlar, burada 109 yazıram bura. Buradan alınan qazı bilirsiniz də şeydən keçiriblər, nədə onları? Sudan keçirməklə toplayıblar və amol. Yazır ki, amol X qazı neçə mol H2-də qarşına alınan qarşının orta molyar kütləsi 9 qram bölü mol olsun. Uşaqlar, bilirsiniz, bu sualda əslində alınan qazı bilirəm kimdir. Alınan qaz metal, alınan qaz butandır. Alınan qaz butandır. Və butanın deməli nə ilə qarşılıqlı? Hidrogenlə qarşılıqlı. Və burada butanın emeri 58-dir.
Bunun emeri də ki, deməli 2-dir və m ortada 9-dur. Belə bir şey. Böyükdən kiçiyə çıxaq. 58-dən 9 çıxanda nə qalır? 58-dən 9 çıxanda qalır deməli 49. 9-dan 2 çıxanda nə qalır? 7. İxtisar elə yenə 7-nin 1-ə nisbətində olmalıdır. Görə bir dəqiqə səbirli olun. Tərsini elədim. Uşaq üzr istəyirəm. Tərsini elədim bir dəqiqə. Bura olur 49. Burada olur 7. İxtisar ilə 7-nin 1-ə. Yəni hidrogenlə. Hansı ki bu şeyin nisbəti 7-nin 1-ədir. 7-nin 1-ə nisbətindədirlər. 7-nin 1-ə nisbətindədirlər. Heç nə uşaqlar. Buradan alınan bir dənə butanı hesablayaq. Butanı hesablayaq bir dənə. Etil buran bir nə qədər? 2 vur 12. Üzərinə gəlinsin. 5. Üzərinə gəlinsin. 80. 109. Vur 2. 2 vur 109-dan nə qədər alınır? 58 alınırsa, 109-dan nə qədər? 2 dəfə azaltdıq. X bərabərdir 29. Tapdım 29. 2 dəfə azaldıq da. 2 dəfə azaldıq. 29 qram burada nə alınır? 29 qram bizim, yəni ammol deyir. 29-u da böləş nəyə? 58-ə. Mən niyə bunu şeyini hesapladım? Elə molla hesablayardım da. 29-u bölək 58-ə görə neçə edir? 0,5 mol edir. Deməli, buradan alınan maddəmiz nə qədərdir? 0,5 mol. Bizdə nə var imiş? C4H10 var imiş. Və uşaqlar, hidrogenin molunu bilmirəm nə qədərdir. Neçə mol? Ona bir B deyirəm. Və B molda hidrogen varmış. Və burada mən dedim ki, M ortaya görə 7-nin 1-ə nisbətindədir. Yəni, burada metan nədirsə, hidrogen ondan 7 dəfə çoxdur. Yəni, 0,5-i 7-yə vururam, 3,5. Doğrudur. Sən şagirdimizə eşq olsun deyirəm. Mən biraz fərqli cür həll elədim. Amma şagirdin həllinə nasıl baxmadım. Amma yəqin ki, yaxşı yazdım. Bura qədər gətirən uşaqlar yaxşı yazardı yəqin ki. Bir dənə amma səhvi var idi. Propan. Propan istilik törətmə qabiliyyəti uşaqlar. İstilik törətmə qabiliyyəti 1 kiloqram yanacağın deməli yanması zamanı belə deyək də ayırdığı istiliyin miqdarıdır. Yayılan istiliyin miqdarıdır 1 kiloqram. Yəni bu əslində çox çətin bir şey deyil uşaqlar. Bax 50.000 kilojol bilirsən nə deməkdir? 1 kiloqram, yəni 1000 qram. 1000 qram yananda nə qədər enerji ayrılır? 50.000 kilojol enerji ayrılırsa, etan da bilirsən ki, etan da C2H6-dır. Bunun 1 mol nə qədər? 30 qramdır. Özümə sual verirəm, bəs 30 qram nə qədər olardı? Deməli, buradan 3 dənə 0 vuraq, buradan 3 dənə 0 vuraq. Elə deyil. X-i də buradan tapıram, 1500. Belə, cavab 1500 düşər. 1500. Tabii yanma istidə. Yanma istidə 1 mol maddənin yanması zamanı ayrılan istiliyin miqdarı deyil. 1 mol maddənin yanması zamanı. 1 kiloqram 1000 qramdırsa, 1 kiloqram 1000 qramdırsa, deməli 1000 qramı yananda 50.000 idi də, 50.000 kilojol enerji ayrılırsa, mənə bu yanma istili 1 mol maddə. 1 mol, ayda propan demişik. Propan, mən etan yazmışam. Propan, X4-ə nə yazıram? X yazıram. Buradan ixtisar işlər aparıram, yorulmuşam. 44 da vururam nəyə? 44-ü vururam 50-yə, elə 2200. Halal deyil, mən imtihan üçün 2 dənə səhv eləmişdim ki. Belə, 56, gəldi 57. 57-ci suala baxaq. Belə istirahat lazımdır, biraz istirahat eləməliyim. Dalbada 4-cü sınaqda çəkirəm. Deməli, CH4 nə yazır? Bilməm nə istəyir. CH4-ün parçalanmasına alınan maddə kalium permanganatı, sonra CH4-ün bu kimlisə X-dən üzərinə oksigen gəlib. Əgər bunu alıblarsa, aldehid alıblarsa, həfsə tutdum söhbəti. Bir dəqiqə səbirli ol, bir dəqiqə səbirli ol. Bir dəqiqə səbirli ol, bir dəqiqə səbirli ol. Metanın parçalanmasında, metan 3 dənə parçalanma fərqləri hansılardır? Karbona hidrogeni, sonra 1500-də C2H2 hidrogenə, sonra bir də 1000 dərəcədə karbondan hidrogen. Bir dəqiqə səbirli ol. Bir dəqiqə səbirli ol. İndi qulaq as ki. Burada uyğunluq eləməliyik də. Uyğunluq eləməliyik. Bir dəqiqə səbirli ol. Alınan X maddəsi su və kalium permangan gedibsə, uşaqlar, buradan asetilen alına bilməz. Asetilen oksidləşməsindən bu alınmır. Burada bilsən kimdir bu? Bu C2H4-dür X-imiz. X-imiz C2H4-dür. Niyə? Çünki C2H4 mis dəmir palladium duzlarına oksidləşəndə
CH3COH alır. Aldehid alır. Plus da CH4 kalium permanganı rəngsləşdirəndə mən yazıda deyil. Belə yazıda atomlar oksigen, bir də su H, OH. İki qat rabitə qırılır. İki dənə OH var da, biri bura birləşir. Yəni Z-imiz B-də qoy qarışdırmayın. X-imiz şeydir, CH4-dür. Yəni X-imiz şeydir, C-dir. X-imiz C-dir. Dedim düz yazıb uşaq. Bu Z-i səhv yazıb da. Neyse, qismət. Və uşaqlar, burada da ki, əgər burada CH4-ün parçalanmasından Y-imizdə CH2 uşaqlar. Y-imizdə CH2. Siz niyə görə? CH2-nin üzərinə su gələndə Kuçerev reaksiyasına aldehid alırsan. Y-im də kimdir? CH2, yəni D variantıdır. Vəsə. Y-ə D getdi, X-ə C getdi, Z-ə də D getdi. Vəsə. Buna belə gəldi nəhayət situasiya. Situasiya nətərdir? Görək situasiyada nədən söhbət gedir. Deyir ki, biraz mən bunu buradan götürüm, bəlkə bütövlükdə izah edeyim. Mən bunu belə görə bilməyəcəm. Bircə dəqiqə gözlə. Sonra deyir ki, X duzunun məhluluna dəmir lövhə daxil edilir və bu zaman dəmir lövhə açıq cəhrai rəngli metal deməli ayrıldı. Və tərkib etmək üçün duz suda həll edilir və alınan məhlul kalium OH əlavə edilir. Göy rəngli çöküntü halında aydın məsələdir uşaqlar. Aydın məsələdir. Burada söhbət misin duzundan gedir. Çünki misin duzların üzərinə gəldiklərində mis su aşırı neyini göy rəngli çöküntü alınır. X-in termik qonur rəngi qalır. Aydın. Artıq misin bəlli olur, bilinir. Mis kimi tadı parçalandan alınır. NO2 ilə su alınır. Aydın oldu mu? X duzunun deməli bizə də gözlə dəmir lövhədə və bu zaman dəmir lövhəsinin açıqlığı. Aydın, əslində buradan önce tutdun duzun kim olduğunu. Çünki qonur rəngi qazansa bu misin duzudur. Sən hardan bildin? Bir tərkibindən müəyyən şey etmək üçün qələvi töşlə kalium OH. Təbii ki, mən bunu bilənmərəm. Göy rəngdən əslində tuta bilərsən mis H2 olduğunu. Amma duzunun parçalanması NO2 alanda buradan 2 qat bəlli olur ki, bu nitrat duzudur. Başa düşdünüz? Yəni deyə bilərsən mənim bəlkə mis sülfatdır. Bəlkə mis floriddir. Nə olsun üzərinə qələvi gəlir. Mən də biləm mis H2 alır. Buradan bildiyim mis nitratın olduğunu. Tutdun söhbəti. Distat olduğunu. Deməli, burada formulu deməli bizdə burada nəyin formulusudur? Y maddəsi. Y maddəsi bizdə kim idi? Çöküntü mis OH2, addakı mis 2 hidroksiddir. Düz yazır yoldaş. Gəldi növbət 59-dan 60-a baxaq. 59 nədir? Birinci reaksiyada 400 qram qövdən mən bunu özüm yazım. Birinci reaksiya nədir? Dəmirin şeylə reaksiyasıdır da. Götürə bir dəqiqə gözlə yenə. Bunu götürüm. Axırları da bunu izah edeyim. Deməli, dəmir yazıram. Dəmir üzərinə gəlinsin. Mis SO4. Burada nə alır? Ferim SO4 üzərinə gəlinsin. Mis. Və uşaqlar, burada biz nəyə fikir verməliyik? 400 qram 9.4%. 400-ü vururam nəyə? 4.9-a bölürəm 100-ə. Deməli, bizim məhlulu ilə 26 qram dəmirin tamasının lövhənin kütləsini qramdan hesablayın. Burada kim götürmüşdü? Üzr istəyirəm, mis 2 nitrat götürmüşdü. Çox üzr istəyirəm, mis sülfat yazdım. Mis 2 nitrat götürmüşdü. Bu 19,6 da 188-dir. Bu da 19,6. Bir dəqiqə gözü səhv edə bilirsən. Bir dəqiqə təzədən baxım qrafikdə nə istəyirdi? Bizə dəqiqə. Bir dəqiqə baxım. Deməli, dəmir lövhə. Hərdən mis 2 nitratla olmuşdu. Çünki burada mis 2 olduğunu bildik. Qaydaq bir dənə sualımıza. Yazaq ferium plus mis NO3 2 dəfə alınır. Ferium NO3 2 dəfə plus mis. Siz istəsən yarısını deyərsiniz, başımı qarışdırır da. Yəni bu dəmir nə qədərdir? 26 aşağısına 56 yazıram. Bu 188-dir. Bu da neçədir? 400-ü vururam. 4.9-a bölürəm 100-ə. Elir 19,6. 26 qram dəmir tam reaksiya satdıqdan sonra. Uşaqlar, dəmir tam reaksiya daxil olur dəmir. Lövhənin kütləsini hesablayın. Heç nə. Bax, uşaqlar, 56 qram dəmir reaksiyaya daxil olanda, 56 qram dəmir reaksiyaya daxil olanda, 56 qram dəmir reaksiyaya daxil olanda lövhənin kütləsinin dəyişməsinə baxaq. Neyin deyək? 64-dən 56-nı çıxırıq. Görək lövhənin kütləsi nə qədər artır? Artır 8 qram. Elə ki, 56 qram daxil olan lövhənin kütləsi 8 qram artırsa, bəs 26 qram daxil olanda neyin? 26-nı tapmaq üçün buna bir x deyək. X də buradan tapaq. 26-nı vururam 8-ə, bölürəm 56-ya. 26-nı vururam 8-ə, bölürəm 56-ya. Bir dəqiqə nəsə səhv etdi. Bir dəqiqə gözlə. 26 qram dəmir tam reaksiyası. Paya satdıqdan sonra.
Tam reaksiyası. 56 qram daxil olunanda kütlə nə qədər artır? Lövhənin kütləsi. 56 qram daxil olunanda. Niyə alınmadı? Yavaş hoşmadım. 24 bölünsün. Daha doğrusu 26 bölünsün 8 bölünsün 56. Bir dəqiqə gözlə. 56 qram daxil olanda 26 qram tam reaksiyaya daxil olur. Tam reaksiyaya daxil olur 26 qram. Tam reaksiyaya daxil olur. Bir dəqiqə gözlə. Hmm. Bir dəqiqə gözlə. Bu 26 qramla işləsə düz olmaz. Bir dəqiqə, bizə dəqiqə. Mən səhv elədim. Mən 26 qram dəmiri tam reaksiyaya daxil edirəm. Bir dəqiqə səbr ol. Bir dəqiqə səbr. Burada əslində görünür, bu dəmirin hamısı reaksiya getməyəcək. Burada mis nitrat bitəcək. Tutdum söhbəti. Buradan alınan misi tapaq. Şu topluluqda da bu sual var da, metallar bölməsində. 35 min dəfə əldə eləmişəm. 19, mis bölməsində axırıncı suallar. 64 bölünsün 188. Bəlkə mən mis nitrat emerini səhv hesaplamışım. Bir dəqiqə gözlə. 26 bölünsün 16. 19.6 bölünsün 188. Burada mis nitrat tamamilə bitəcək. Mis nitrat tamamilə bitəcək burada. Tamamilə bitəcək burada mis nitrat. Və burada 19,6-nı vururam 64-ə, bölürəm 188-ə. Bu niyə bölünmür? Bəlkə mis nitratın emeri 188 deyil. Bayaqdan dirəşmişəm misinə. 64 üzərinə gəlinsin. 14, 48, 62 vur 2. 188. 400 vurulsun. 9.4 bölünsün 100 eşitdir. Maşallah bunu səhv hesaplamışam. Faizin səhv tapmışam. Bayaqdan onun həncama çıxarıram. 400-ün 9.4 faizi səhv tapmışam. Bu il 37. Mən 4.9 faizi tapmışam. Heç nə. 37 tam deməli 37 tam 10-da 6. Heç nə. Uşaqlar, təbii ki, burada belə deyək də alınan misiya hesablayaq bir dənə. Artıq axıratlı deyək, yorulmuşam. 64 bölünsün 188, 12.8. Uşaqlar, burada 12.8 qram mis alınacaq. 12.8 qram mis alınır. Mis alınır. Burada lövhənin kütləsi dəyişir uşaqlar. 56-dan 64-ə. 8 qram artım olanda 64 qram mis alınır. Özümə sual verirəm. Bəs 12,8 qram mis alınanda nə qədər şey daxil olmalıdır, reaksiya, belə deyək, nə qədər artım olur. Ona da bir A deyək. 12,8-i vururam 8-ə, bölürəm 64, eli 1,6. Deməli, A bərabərdir 1,6. Lövhənin kütləsi 1,6 artacaq. Əvvəl 26 idi, üstünə də 1,6 gəlirsən, cavabımız eləcək 27,6. Testimizin cavabı olacaq belə. Topluluqda da var da belə bir sual. 27,6 olacaq uşaqlar. Əslində bunu başqa yolla həll eləmək olardı. Başqa yolla həll eləmək olardı. Məsələn, belə demək olardı. 188 qram daxil olanda lövhənin kütləsi 8 qram artırsa, bəs 37,6-dan lövhənin kütləsi nə qədər artardı? Birbaşa da dirək. Elə bir ki, hesablayacaqdım, 37,6-nı vuracaqdım 8-ə, böləcəkdim 188-ə. Cavab tapacaqdım 1,6 artır. 26 üstə 1,6, 27,6. Əslində, milyon dəfə yazdığım sualdır. Şu an bir diqqət eləmək lazım sadəcə. Bütün reaksiyon təmini yazını əmsallaşdırın, heç nə. Yazıb, oksigen ardırıb, düz yazıb, düz əmsallaşdırıb. Cavab da doğru. Şu an yoldaşımın desə 2 dənə səhv oldu. 28 düzü var. Allah'ı təbrik edirəm. Qəşəngdir bu sınaqdan. Bu nəticədə mükəmməldir. Oldu uşaqlar, sağ olun, salamat qalın. Növbəti video izahlarda görüşmək ümidi ilə özünüzü qoruyun.